Prezident İlham Əliyev, Mövlan Məmməd İsmailoğlu Şxəliyevin, sahib Yunus oğlu Ələkbərovun və Yasin Seyfullu oğlu Məmmədovun hərbi rütbədən və dövlət təltiflərindən məhrum edilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən ağır və xüsusilə ağır cinayətlər törətdiklərinə görə məhkum olunmaları barədə məhkəmə hökmünün qanuni qüvvəyə minməsini və Bakı Hərbi Məhkəməsinin təqdimatları əsas götürülərək Mövlam Şxəliyev general-mayor ali hərbi rütbəsindən 3-cü dərəcəli vətənə xidmətə görə ordenindən, vətən uğrunda və hərbi xidmətlərə görə medallarından, Sahib Ələkbərov və Yasin Məmmədov isə vətən uğrunda medalından məhrum ediliblər. Sərəncam imzalandığı gündən qüvvəyə minir.